Salam, hər vaxtınız xeyir olsun, əziz izləyicilər. Deməli, belə bir E-klass təqdim edirəm sizə. İli 2007, zavod ütü, 2.2 CDI. Ətraflı avtomobili göstərəcəm. Deməli, avtomobilimizin təkərləri pakovka 4 dənə təzə. Disk 3.5 panoramanın diski, qabaq fiolet patpres. Bu avtomobili paylaşmışdıq biz. Qiymətdə endirim olundu ki, təcili satılsın. Salon səliqəli vəziyyətdə, Android monitor, ətraflı göstərirəm, baxın. Avtomobilin peridoku sıfırdan, hər bir şey demək olar dəyişib. Mühərrik, sürətlər qutusu əla vəziyyətdə. Əla vəziyyətdə. Ətraflı avtomobilimizi göstərirəm sizə. Baxın, kosmetika əla. Hazır otur sür maşında. Tək bax, yuxarı hissəsindəki baqaja bir 600-700 manat pul verilib. Rahat. Disklər 1200 manat alınıb. Təkər qarışıq 1000-1500 rahat vurub. Deməli, avtomobilimizin son qiymətinə gələndə 15.900 manat son qiymət, bir də ofis haqqı. Əlaqə nömrəmiz səhifədə qeyd olunub. Keçid alıb səhifədən əlaqə nömrəsi ilə zəng edib əlaqə saxlayıb gəlib avtomobili yerində nağd və ya kredit şəkildə əldə eləyə bilərsiniz. Kredit ilkin ödəniş 7000 manat.